misiniz? Şah. Prezidentimizin adına bize söz verin. May ay sizi köçürdeki bütün binanın içinde tamat kırmış. Hemen yalan binadan bir neçe yıl önce yanmıştı bu bina. Hele bina yok, hele beş binanın beşi. Ne deyirler size? Bize deyirler ki may ayı köçürdeki. Bəs indi kararlarını hele kim deyip size? Ne deyirler xanım sizə? Təzik göstərirlər mi yoxsa necə? Mən xanım şey. Hökumətimizdən ev istəyirik. Biz artıq bir şey istəmirik. Biz xaç kimsağım xəstədir. Kimsağım xəstədir. Kimsağ bir oğlan bir qız. Lazım bir. Hökumətimizdən sonra bırak gelim kaçsam ama ben de bana sen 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 de şirketten gelmişsin. Hardan gelmişsin? Bilmiyorsunuz onu. Bölmeni değiştirdim. Mehlim hanım gelecek. Gel buraya. Mehlim marka çıkmadan gelirim de buraya gelecek. Başkaları gelecek. Vessalam. Hala çağırın. Gel koşun beni getirmece yaşayalım ben. İlhan hanımdan çok xahiş edirik. İlham Əliyev de çok xahiş. Yerlilerin evindeki kaçqınları çıxarsın. Xəstədirlər. Mənim yoldaşım xəstədir. Mənim evim kaçqınlar. 29 yılda əziyyət çəkirəm ben. Mənim evdeki kaçqınlara ev versinler. Mənim bizim öz evler. Əziyyət çəkirəm. Əziyyət çəkirəm. İnsultdur. Bara alırdı mənim yoldaşım. Pul kazanarım yoktu. Patvarda kaldım. Kaçqınları evlen. Tam yerləsin. Çok xahiş edirik. Nişan alim gelsin. Hoş geldin. Yok. Hepsini
Xahiş elədim mən sizdən. Bura xahiş edirəm, yolu boşaldım amma. Mən sizin boşaldım. Xəbər verin gəl. Aynen bağlı. Onu xahiş edirəm. Bizə. Onu xahiş edirəm, boşaldım. Bizə yalan danışın. Siz de benim Vatan sağ olsun. Vatan sağ olsun. Kurban olsun. Vatan sağ olsun. Vatan sağ olsun. Oğlanları böyle saran adamı. Vatan sağ olsun. Vatan sağ olsun. Vatan sağ olsun. Bağışlayın ben. Ben iki evlat ettirmişim. İki evlat. Sen bu zaman ne oldu? Mayayı boşaldım. Mahta deyiblər. Boşaldım. Fərman ayında deyiblər. Yox, şəhərlər yox. Çəkin basıqlar. Hayır, bir gələsəm Şərifzadə küçəsində ATV-nin qarşısında aksiya var ki, çata bilirsə tez çatsın. Bu teyzin kuleye de en numara yiyin. Sağ olun.